Nevroloq öz fikrini desin. Nailə xanım, söhbət elə bu qızdan düşmüşkən, bunu ərə vermək olar yoxsa yox? Ayten biz müayinə etdik. Mən müayinə nəticələrini əgər uyğundursa və eyni zamanda onun evliliklə bağlı həm rəy, həm də tövsiyəmi bildirəcəm. Ayten müayinə nəticələri yəni onun fiziki cəhətdən sağlamdır, amma nevroloji cəhətdə müəyyən çatmamazlıqlar var. Nədən ibarətdir bu çatmamazlıqlar? Onun kognitiv funksiyaları dediyimiz bizim zəkamız, qərar verməmiz, analiz etməmiz, öyrənə bilməmiz, planlamamız, çətin vəziyyətə düşdükdə normal nəticə çıxarmamız, dərs çıxarmamız şəklində öz ekranı iki böl özünü göstərə bilərsən. Aha. Beyin funksiyalarıdır. Bunların bir neçəsində, bir neçə sahədə yəni pozulmalar var, geri qalması var. Bu da onda doğumdan olan bir prosesdir. Amma uşaqlıq vaxtında ev yandıqdan sonra onda başladı, valideynlər ifadə etmişdi. Bu belə deyil, qorxudan təəssüf ki, xeyr, doğumdan olan bir problemdir bu. Və bunun bərabərində eyni zamanda valideyni doğru düzgün olmayan davranışları vardı, şikayətləri, qorxusu, həyəcanı, diş qıcırdatması olduğunu da ifadə etdi. Biz müalicə eləyəcəyik Aytəni və müalicəsi ibarət olacaq nədən? Öncə onu söyleyeyim ki, çox yüksək bir gözlənti içərisində ola bilmərik. Biz sadəcə onun evdə və cəmiyyətdə müəyyən o davranışlarını korreksiya edə biləcək dərman müalicəsindən məşğul olacaq və bizim və bizim kimi doğru bir şəkildə işini icra edən heç bir nevroloji mərkəzdə də bu saydığım limitin üzərinə çıxıla bilməz. Dolayısıyla qərarımız ondan ibarətdir ki, hal-hazırda Aytən və onun evlənmək istədiyi namizə tər kimsə onun üçün evlilik doğru bir qərar deyil. Aha, doğru deyil, aydındır. Təəssüf olsun. Eyb yox, qoy müalicə olunsun, amma mən çox istəyirəm, elə yaxşı qızdır.